Yunanistan əskərləri Azərbaycan torpağına keçə bilməmiş. Bir xalq zaman-zaman tarixin sınaqları ilə üzləşir. Bu, həm də xalq olaraq özünü sübut etmək, sahib olduğu dövlətin gücünə güc qatmaq üçün bir fürsətdir. Azərbaycan xalqı üçün bu sınaqlardan biri də məhz 12 iyulda baş verdi. İyulun 12-si günorta saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələri Azərbaycan Dövlət Sərhəd Xidmətinin Tovuz rayonunda yerləşən mövqeylərini artilleriyadan atəşə tutdu. Bilirsiniz, Tovuz döyüşləri torpaqlarımızın işğaldan azad edilməsi ilə bu tarixi zəfərlə nəticələnən yolun başlanğıcı oldu. Bütün dünya, işğalçı Ermənistan ilk öncə Azərbaycan dövlətinin, Azərbaycan xalqının, Azərbaycan silahlı qüvvələrinin, əskərinin, hərbicisinin gücünü gördü. Və onlar gördülər ki, Azərbaycan dövləti əvvəlki 30 il əvvəlki, 25 il əvvəlki Azərbaycan dövləti deyil. Azərbaycan ordusu 30 il əvvəlki, 25 il əvvəlki Azərbaycan ordusu deyil. Azərbaycan dövləti regionun ən güclü dövləti, Cənubi Qafqaz regionunun ən güclü dövləti, ordusu isə ən güclü ordusudur. Və məhz Tovuz döyüşlərində işğalçı Ermənistanın növbəti təxribat, işğalçılıq siyasətinə çox ağır şəkildə cavab verildi və dövlətimiz, Ali Baş Komandanımızın rəhbərliyi altında silahlı qüvvələrimiz, xalqımız o gündən vətən müharibəmizin başlanğıcı oldu və işğalçı Ermənistanın növbəti təxribatlarında da daha ağır cavab aldılar. Keçən ilin iyul ayında başlayan Tovuz döyüşləri Azərbaycan hərb tarixində mühüm bir əhəmiyyətə malikdir. İlk dəfə idi ki, Ermənistan silahlı qüvvələri dövlət sərhəddində iri miqyaslı təxribata cəhd edərək Azərbaycan tərəfinə hücum etməyə çalışmışdılar. Həmin döyüşlərin motivasiyasını Ermənistan tərəfi belə əsaslandırırdı ki, Azərbaycan silahlı qüvvələrinə aid o az markalı maşın sanki Ermənistan sərhəddinə yaxınlaşıb orada hansı fəaliyyətlərə cəhd edib. Xatırladıram ki, heç bir ölkə ordusu xüsusilə də zirehli vasitələrlə, tank toplarla və zirehli nəqliyyat vasitələri ilə silahlanan Azərbaycanın OAZ markalı avtomobillə Ermənistan sərhədinə yaxınlaşmaqda heç bir məqsədi ola bilməzdi. İkinci tərəfdən isə Azərbaycan daim Ermənistan sərhəddində heç bir hərbi hədəflərinin olmadığını da rəsmən bəyan edib. Üçüncüsü isə əgər Azərbaycanın Ermənistanda və həmin döyüşlərin baş verdiyi ərazidə hərbi hədəfləri olsaydı, oradan dövlət sərhəd xidmətini yerləşdirməzdi. Həmin ordu qüvvələrimizi biz oradan çıxarmaqla Ermənistanla Azərbaycan sərhəddində müəyyən qədər dövlət sərhədlərinin bərpa edilməsini və gələcək münasibətlərdə hərbi ritorikadan çəkinməyə çalışırdıq. Bizim problemimiz Qarabağ ərazisində idi və Qarabağda təbii ki, bizim yanaşmamız tam fərqli idi. Lakin Ermənistan tərəfi görünür ki, əldə etdiyi və işğalda saxladığı ərazilərin miqyası ilə kifayətlənməyərək, təkrarən yeni bir ərazilərin əldə edilməsi, vəziyyətin gərginləşdirilməsi, KTMT-nin bu münaqişəyə cəlb edilməsi məqsədilə dövlət sərhəddində təxribatlara əl atdı. Atəşkəsin pozulması faktı, ictimaiyyətdə Ermənistanın növbəti təxribatı, il ərzində dəfələrlə təkrarlanan pozuculuq aktı kimi qiymətləndirilib. Çox keçməyəcəkdi ki, Tovuz döyüşlərinin vətən müharibəsinin carçısı olduğu bilinəcəkdi. Əlbəttə, hər bir baş verən hadisənin yaranma səbəbi və buna qədərki dövr var və bu dövrü, bu baş verən prosesləri təhlil etdikdə son yekun hadisənin nədən baş verdiyini ortaya çıxartmaq, müəyyənləşdirmək olur. O cümlədən də sentyabrın 27-sində başlayan vətən müharibəsinin səbəbləri və ümumiyyətlə biz niyə qalib gəldik sualının cavabı
ona qədər olan, sentyabrın 27-sinə qədər olan dövrü təhlil etdikdə meydana çıxa bilir. Əvvəlcə onu qeyd eləmək lazımdır ki, hamımızın bildiyi kimi, əlbəttə, 1988-ci ildən başlayaraq Azərbaycan ərazilərinə qarşı Ermənistanın ərazi iddiası başladı, işğalçılıq siyasəti başladı və bu dövr ərzində yəni 1993-cü ilə qədər Azərbaycan əraziləri böyük bir qismini itirmək məcburiyyətində qaldı. Yəni 20% torpaq Azərbaycan üçün böyük bir ərazi idi. Bu ərazidə Azərbaycanın 100 minlərlə insanı 1000 illərdir yaşayır və orada yurt salmışdı. Lakin düşmən, yəni sonradan Qafqaza köçürülmüş, Azərbaycan ərazilərində dövlət yaradılmış bir xalq, millət, ermənilər Azərbaycana qarşı bu səlib yürüşünü başladılar və itkilər verməklə biz öz ərazilərimizi itirdik. Lakin bu dövr ərzində, yəni ötən bu dövr ərzində Azərbaycan özünü toparladı. Bu toparlamanın əsas və başlıca səbəbi, mən bunu hər zaman deyirəm, bir qisas hissi. Qisas hissi olmayan bir insan və bir toplum, bir cəmiyyət, bir xalq heç bir zaman hər hansı bir nailiyyətə uğura imza ata bilməz. Məhz 93-cü ildən başlayaraq Azərbaycan öz dövlət quruluşunu və vacib olan, yəni qalib gəlmək üçün vacib olan bütün parametrləri araşdıraraq, üzərində işləyərək, yeniliklərə imza ataraq gəldi bu mərhələyə çatdı və ən əsas isə insan amilini, yeni insan amilini formalaşdıra bildi. Biz hər zaman elmdən, texnikadan, texnologiyadan danışırıq müəyyən uğurlar əldə etmək üçün, amma ən əsas məqam insan amilidir ki, biz bu insan amilini bir çox hallarda ikinci plana qoyuruq, ikinci hissəyə qoyuruq, çox da qabartmırıq. Əslində isə necə oldu və mən bildirmək istəyirəm ki, Azərbaycan gənci, Azərbaycan insanı 1988, 90, 93-cü ildə, 2000-ci ildə dünyaya gələn Azərbaycan gənci qisas hissi ilə formalaşdı, istər qadını, istər kişisi. Qisas hissi ilə formalaşdı və bu qisas hissi düz Şuşaya qədər, Zəngilana, Laçına qədər Azərbaycan əskərini, Azərbaycan insanını dayanmadan sürünərək, qaçaraq, döyüşərək, qan tökərək, qan verərək gətirib qələbəyə çatdırdı. Və bunun elə bir sanki bir tramplini isə, bir təkan verici qüvvəsi isə əlbəttə ki, iyulun 12-sində, yəni 2020-ci il iyulun 12-sində Tovuzda baş verən hadisələr idi. Elə ilk günlərdən döyüşlər öz şiddəti ilə fərqlənirdi. Azərbaycan Silahlı Qüvvələri cavab atəşi ilə düşmənin hücum cəhdinin qarşısını aldı. Ermənistan tərəfi böyük itkilər verdi. Düşmən təxribatının qarşısını almaq məqsədi ilə irəli atılan igidlərimizdən 3-ü şəhid oldu, 4-ü isə yaralandı. Çavuş Vüqar Sadıqov 1987-ci ildə Axtafa rayonunun Göycəli kəndində dünyaya gəlib. Vüqar iyulun 12-sində Tovuz istiqamətinə gedən döyüşlərdə şəhid olub. Ailəli olan Sadıqov iki qız və bir oğul atası idi. Müddətdən artıq həqiqi hərbi xidmət edən hərbi qulluqçu, baş əskər Elşad Məmmədov 1996-cı ildə Tovuz rayonunun Ağdam kəndində anadan olub. Ailəli olan Elşadın 6 aylıq oğlu Məhəmməd yadigar qalıb. Əskər Xəyyam Daşdəmirov 2002-ci ildə fevralın 22-sində İsmayıllı rayonunun Balıq kəndində anadan olub. O, Bakının Biləcəri qəsəbəsində 123 saylı orta məktəbdə təhsil alıb. Tovuz döyüşlərində cənab prezident bu mesajı vermişdi, bu xəbərdarlığı vermişdi. İşğalçı Ermənistan növbəti dəfə bu cür təxribatlara əl atarsa, Tovuzda aldığı cavabdan daha da ağır cavabı alacaq və belə də oldu. İşğalçı Ermənistanın növbəti təxribatları onlara çox baha başa gəldi. Azərbaycan dövləti Ali Baş Komandanımızın rəhbərliyi altında 44 günlük vətən müharibəsində işğalçı Ermənistan ordusunu darmadağın etdi, işğalçıları torpaqlarımızdan çıxardı və Azərbaycanın ərazi bütövlüyü təmin olundu və bütün dünya Azərbaycanın Ali Baş Komandanın xalqımızın qüdrətini gördü. Ertəsi gün prezident, Ali Baş Komandan,
İlham Əliyevin sədrliyi ilə keçirilən Təhlükəsizlik Şurasının iclasında dövlətimizin başçısı şəhidlərimizə Allahdan rəhmət, yaralılara şəfa diləyərək artıq şəhidlərimizin intiqamının alındığını və bundan sonra da alınacağını bildirib. Deyə bilərəm ki, Ermənistanın növbəti təhribatının qarşısı qətiyyətlə alınmışdır. Adekvat cavab verilmişdir. Hərbçilərimizin qisası alınmışdır. Ermənistan tərəfinin bütün cəhdləri iflasa uğradı. Azərbaycan öz dövlət sərhədini qorudu və bir santimetr belə Ermənistan əskərləri Azərbaycan torpağına keçə bilməmişdir. İyulun 13-də düşmən yenidən ağır artilleriyadan Tovuzun Dondar quşçu və Ağdam kəndlərini atəşə tutdu. Məqsəd də orada çox vacib olan, çox əhəmiyyətli olan strateji yüksəkliyi, postu və postları ələ keçirtmək idi. Yəni, Azərbaycan ərazisinin daha bir hissəsini işğal etmək idi. Və həmin günlərdə, iyulun 12-si və 17-si günlərində Azərbaycan xalqı ayağa qalxdı. İri şəhərlərin meydanlarına töküldülər, küçələrə çıxdılar və bir yumruq olaraq, yəni pafosdan uzaq olaraq deyirəm bu fikri, bəzən isə bu sözləri işlətmək lazımdır. Bir yumruq olaraq Azərbaycan dövlətindən, dövlət başçısından tələb etdilər ki, hərbi əməliyyatlara başlayıb Ermənistanın bu niyyətini, bu məqsədini bir dəfəlik qarşısına alsınlar. Biz Tovuzda belə deyək, erməni təxribatına qarşı heç də bütün potensialımızı istifadə etmədik. Belə deyək, əsasən min atanlar dartılan artilleriya dediyimiz D-30 topları, pualar və məhdud sayda zirehli texnikadan istifadə olundu. Digər silah sistemlərimizi biz orada istifadə etmədik. Birinci bu dövlət sərhəddiydi. Bizim tutaq ki, İrəvana, İcevana və yaxud da Nayembriyana, Berdə girmək kimi planlarımız yox idi. Biz sadəcə orada öz mövcud mövqeylərimizi qorumaq üçün belə deyək, fəaliyyətlər həyata keçirdik. Düşmən tərəfi həmçinin informasiya sahəsində də hücumlara başladı. Onlar hücumların Azərbaycan tərəfindən başladıldığını və Qaraqaya yüksəkliyini ələ keçirdiklərini bildirdilər. Ancaq çox keçmədi ki, bütün bu deyilənlərin Ermənistanın uydurmasından başqa bir şey olmadığı ortaya çıxdı. Düşmən ordusu ciddi itkilərlə geri çəkilməyə məcbur oldu. Ordumuzun baş leytinantı Rəşad Mahmudov döyüşlərdə qəhrəmancasına şəhid oldu. Baş leytinant Rəşad Mahmudov 1992-ci ildə Biləsuvar rayonunun Aşağı Cürəli kəndində dünyaya gəlib. Orta məktəbi bitirən Rəşad hərbi məktəbə daxil olub və 8 il burada təhsil alıb. Şəhidlərimizin qarşısında baş əyirik, qazilərimizi hər zaman sevgi, sayğı ilə anırıq və anacağıq. Yəni, Tovuz döyüşlərində bütün hər kəs bir şeyi gördü. Azərbaycan xalqının birliyini, bərabərliyini. Tovuz döyüşləri zamanı sadəcə Azərbaycan dövlətimizin sərhədləri daxilində deyil, dünyanın hər yerində yaşayan 50 milyondan artıq sayı olan xalqımız birlik və bərabərlik içində oldu. Biz birlikdə güclüyük. Ali Baş Komandanın çağırışı doğrudan da bütün xalqımız tərəfindən ən yüksək səviyyədə dəstəkləndi. Mən çox yaxşı xatırlayıram. Tovuz döyüşləri zamanı mən ön cəbhədə Ağdam kəndində, yəni o döyüşlərin getdiyi yerdə hərbiçilərimizlə görüşürdüm. Çox narahat idi, çox nigaran, narahat günlər idi. O hərbiçilərimiz, biri dedi Qənirə xanım, mən şimal bölgəsindənəm, biri dedi cənubdanam, biri dedi şərq rayonlarımızdanam, biri dedi qərb rayonlarımızdanam. Amma biz hamımız bugün dedi Tovuzda bir millətin evladı kimi, bax bu kətdə, Ağdam kəndində doğulmuş insanlar qədər həyatımızı fəda etməyə hazırıq, amma düşmən bir qarış torpağımızı da bu istiqamətdə ələ keçirə bilməyəcək, biz buna icazə verməyəcəyik. O günlərdə bütün xalqımızın o birliyi, Azərbaycanın bütün rayonlarından insanlarımız Tovuza gəlirdi. Xarici ölkələrdə yaşayan soydaşlarımız zəng edirdi və bizim ürəyimiz bugün Tovuzda atır, deyirdilər. Təbii ki, o birlik, o həmrəylik işğalçıya ən böyük zərbə oldu.
14 iyul isə Tovuz döyüşlərinin ən gərgin və ağır döyüşlərindən biri kimi keçdi. Tovuz rayonunun Ağdam və Əlibəyli kəndləri iri çaplı silahlardan və artilleriya qurğularından atəşə məruz qaldı. Azərbaycan Müdafiə Nazirliyinin məlumatına görə, Ermənistan silahlı qüvvələrinə məxsus müxtəlif təyinatlı hərbi texnika, döyüş vasitələri, komanda məntəqəsi, müdafiəsinin dərinliyindəki ehtiyatlar və canlı qüvvə məhv edildi. Düşmən öz xislətini burada da göstərməyə davam etdi. Belə ki, onlar bu dəfə də mülki əhalini əsas hədəfə aldı. Nəticədə 76 yaşlı Ağdam kənd sakini Əzizov Əziz İzzətoğlu həlak oldu. Yaralı olaraq Azərbaycan cəmsi 4 nəfər itirdi. Ermənistanın isə yaralarının sayı bundan 9 dəfə çox oldu, yəni 36 nəfər yaralı olaraq itirdilər. Onlarda döyüşdə məhv edilən erməni separatçılarının sayı isə 4 nəfər oldu, sonradan isə 2 nəfər məlum şəraitdə, 1 nəfər isə naməlum şəraitdə məhv edildi. Bütün bunları üst-üstə qoyduqda belə bir qənaətə gəlmək olur ki, ilk dəfə idi ki, Azərbaycan tarixində döyüşlərdə silahlı qüvvələrimiz əskərdən çox zabit itirdi. Təəssüf ki, itkilərimiz bununla bitmədi. Gərgin keçən döyüşlərdə Azərbaycan ordusunun general-mayoru Polad Həşimov və polkovniki İlqar Mirzəyev şəhid oldu. Həmin vaxtı qardaşım şəhid general-mayor Azərbaycan milli qəhrəmanı Polad Həşimov da həmin bölgədə xidmətdə idi və o özü birbaşa həmin hadisələrə müdaxilə eləmək üçün həmin bölgəyə yollanmışdı, həmin posta yollanmışdı. Hadisələri bilavasitə özü müşahidə eləmək üçün. Və 12-sində artıq hadisələrin başladığı müddətdən bizim 4 şəhidimiz olmuşdu və ondan sonra öz silahdaşları ilə birlikdə həmin yerdə xidmətini davam etdirməyə başlamışdı. Demək, bizim axırıncı dəfə Polad Həşimovla danışığımız olub ayın elə 12-sində. Düzdür, bu barədə o heç nə demədi, danışığımız tam ayrı mövzuda olmuşdu. Ancaq nə isə danışığımızda mən həmişəki danışıq tonunda deyildi, hiss elədim ki, nə isə vəziyyət tam başqadır. Və biz də bu xəbəri 14 iyul səhər tezdən haradasa 10-11 radələrində bizə çatdırıldı. Biraz adam inanmağa gəlmirdi, ancaq hərbiçi idi. Xidmətinin əksər hissəsində həmin bölgədə, yüksək dağ zirvələrində düşmənlə üzbəüz ön cəbhədə keçirmişdi. Bilirdi ki, onun həyatı daim təhlükə qarşısındadır. Hər bir şey elə bir işdir ki, ora bütün sahələrdən fərqlənir. Çünki həyatı riski sahələrdən sayılır ora. O da xidmətin başladığı dövrdən, 92-ci ildən onun həyatına nəzər salsaq, onun xidməti daim nümunəvi xidmət keçmişdi. Həyatın sonunda da, şəhidliyi anında da yenə də o səngərdə, əskəri ilə bir yerdə, ön cəbhədə, ön xəttdə şəhid oldu. Bu da bir daha onun həyat fəaliyyətini təsdiqi idi. İlk dəfə Azərbaycan ali rütbəli zabitini döyüşlərdə itirdi. Bu isə təbii ki, ölkə daxilində ictimaiyyət tərəfindən, xalq tərəfindən ümummilli bir hərəkatın ayaqlanmasına, artıq ictimai sosial bir sifarişin formalaşmasına səbəb oldu. 10 minlərlə insan hərbi komissarlara axışdı, könüllü olaraq vətən müharibəsinə getməyi, bu məsələnin bir dəfəlik həll olunmasını tələb etməyə başladı. Əslində, bunlar hamısı gözlənilən idi, çünki artıq 30 ildə baş verən danışıqlar prosesi öz limitini bitirmişdi. Digər tərəfdən, Azərbaycanın Xarici İşlər Nazirliyi də məlum hadisələrə reaksiyası heç də cəmiyyətimiz tərəfindən bir mənalı qəbul edilmədi. Rusiyanın Ermənistana göndərdiyi 100 tonlarla silahı müxtəlif marşrutlardan istifadə etməklə, həm İran, Qazaxıstan üzərindən Dağlıq Qarabağdan keçməklə Ermənistana çatdırması təbii ki, ictimaiyyətin haqlı narazılığına səbəb olurdu. Bu barədə ölkə rəhbərliyi də dəfələrlə çıxışında həm Rusiya prezidentinin, həm də ictimaiyyətin nəzərinə çatdırmışdı ki, bununla Azərbaycan barışan deyil, işğal faktoru artıq davam edə bilməz, bunun son qoyulmalıdır. Bu sətr altı verilən mesajların məntiqi sonluğu sonradan sentyabr ayında öz təsdiqini tapdı. Döyüşlərin növbəti saatlarında zabit və gizir heyətindən şəhidlik zirvəsinə ucalanlar oldu. Mayor Namiq Əhmədov
1984-cü ildə Qazax rayonunun Yuxarı Salahlı kəndində anadan olub. 36 yaşlı artilleriya komandiri iyulun 14-də gedən şiddətli döyüşlərdə şəhid olub. Şəhidimizin bir oğul, bir qız övladı yadigar qalıb. Mayor Anar Novruzov 1976-cı ildə Masallı rayonunun Ərkivan qəsəbəsində anadan olub. O, 10 uşaqlı ailənin son beşiyi idi. Hərbi məktəbi bitirən Novruzov Türkiyədə təlimlərdə iştirak edib. Müddətdən artıq həqiqi hərbi xidmət edən hərbi qulluqçu əskər Elçin Mustafazadə 1992-ci ildə Axtafa rayonunun Həsənsu kəndində doğulub. O, nişanlı idi və ailə həyatı qurmağa hazırlaşırdı. Gizir İlqar Zeynallı 1995-ci ildə Tovuz rayonunun Cəlilli kəndində anadan olub. Xidməti ancaq ön cəbhədə olan Zeynallı iyulun 14-də şiddətli döyüşlər zamanı şəhid olub. Həmin gün doğulduğu Cəlilli kəndində torpağa tapşırılıb. Gizir Yaşar Babayev 1987-ci ildə Axtafa rayonunun Köçəskər kəndində anadan olub. Xidməti ancaq ön cəbhədə olan Babayev iyulun 14-də şiddətli döyüşlər zamanı şəhid olub. 2012-ci ildə ailə həyatı quran Yaşar 8 il övlad arzusunda idi. Onun şəhid olmasından 2 gün sonra iyulun 16-sında qızı Narin dünyaya gəlib. Tovuz döyüşlərində həyatını fəda edən şəhid qəhrəmanlarımızın örnəyi, onların vətənə sevgisi gənclərimiz üçün də çox önəmli bir örnək oldu. Gənclərimiz o qəhrəmanlardan örnək götürməyə, o qəhrəmanların vətən sevgisini öz içlərində daha çox hiss etməyə başladılar və məhz Polad Həşimov kimi bizim milli qəhrəmanımız Polad Həşimov, milli qəhrəmanımız İlqar qardaşımız başda olmaqla bütün o qəhrəman şəhidlərimizin intiqamını almaq üçün könüllü şəkildə yüzlərlə, minlərlə gəncimizin könüllü ordu sıralarına yazılmağının mən özüm şahid olmuşam. Onlar Tovuzda gəlirdilər komissarlığa və deyirdilər ki, biz də yazılırıq və Azərbaycanın müxtəlif bölgələrindən gənc insanlar gəlirdilər ki, biz də o qəhrəmanlarımız kimi vətənimiz üçün canımızdan keçməyə hazırıq və onların intiqamını almaq üçün biz hazırıq deyə. Və bilirsiniz ki, minlərlə gənclərimiz elə Tovuz döyüşlərindən başlayaraq yazıldılar könüllü olaraq ordumuza və 44 günlük vətən müharibəsi dövründə hərbiçilərimiz, əskərlərimizlə bərabər bizim yüzlərlə, minlərlə könüllülərimiz də bu müharibədə vuruşaraq fəal iştirak elədilər. Onların arasında şəhid olanlarımız var, şəhidlik məqamına yüksələn qəhrəmanlarımız var, qazilərimiz var, müharibə iştirakçılarımız var. Ona görə Tovuz döyüşləri yeni bir tarixi bir dönüşün başlanğıcı oldu. O tarixi dönüş Azərbaycan tarixində ən önəmli səhifələrdən biri olan zəfər tariximiz oldu. Ömür billah o torpaqların bütövlüyü üçün, Qarabağ üçün canından keçməyə hazıram deyib, onu da əməli ilə sübut eləyən bir insanlardan olub. Yəni, söz xatirinə danışmayıb heç vaxt. Onun lent yazıları da var, öz dilindən səsləndirdiyi ki, arzusu olub ki, onun Azərbaycanın üç rəngli bayrağın işğal olunmuş ərazilərimizdə dalğalandırsın. Həmişə, həmişə arzusu olub ki, bu işə başlayıbsə, onun ta uşaqlıqdan belə bir arzusu var idi ki, gördüyü, başladığı işi sona çatdırmağı xoşlayardı. Nəsə qismət deyilmiş ona bu Qarabağın işğal olunmuş ərazilərimizin azad olunmasını görmək, ancaq hər halda onun zəhməti az olmayıb. Xalqımızın bu döyüş ruhunun, döyüş əzminin yüksəldilməsində heç kim danmaz ki, Polad Həşimovun böyük rolu oldu. İyulun 16-sında düşməni 20-yə yaxın canlı qüvvəsi və texniki vasitələri məhv edildi. Döyüşlər zamanı müddətdən artıq həqiqi hərbi xidmət edən bir hərbi qulluqçumuz şəhid oldu. Müddətdən artıq həqiqi hərbi xidmət edən hərbi qulluqçu əskər Nazim İsmayılov 1996-cı ildə Axtafa rayonunun Kol Xərəfli kəndində anadan olub. Bütün bu itkilərlə yanaşı, Azərbaycan tərəfindən Ermənistanın Tovuz döyüşlərini idarə etdiyi postu tamamilə məhv edilib.
Ali Başkomandan İlham Əliyev çıxışı zamanı düşmən təxribatının qarşısının alındığını, düşmənə layiqli cavab verildiyini bildirib. Tovuz döyüşləri ümumilikdə 24 iyula qədər davam etdi. 14 iyulda düşmənin komanda məntəqəsi darmadağın edildikdən sonra döyüşlər yeni fazaya daxil oldu. Bundan sonra düşmən tərəfi daim itkilər verdi. Bu itkilərin sayını gizlətməklə Ermənistan hökuməti özünü sığortalamağa çalışdı. Tovuz döyüşləri Azərbaycan ordusunun gücünü bir daha ortaya çıxartdı. General-mayor Polad Həşimov və silahdaşlarının şəhid olması Azərbaycan xalqının düşmənə qarşı qisas hissini daha da alovlandırdı. İyulun 12-si, 17-sində Azərbaycanın yüksək çinli, yüksək rütbəli zabitlərinin şəhid olması, general, polkovnik, mayor rütbəli zabitlərinin şəhid olması və Azərbaycan xalqının buna reaksiyası və sentyabrın 26-sında gecə saatlarında Ermənistanın yenidən qoşunların təmas xəttində növbəti belə bir hadisəni törətmək cəhdi Azərbaycan ordusunun, yəni Ali Başkomandanın əmri ilə ordunun əməliyyata başlamasına səbəb oldu. Tovuz döyüşləri bu mənada vətən müharibəsi üçün açar rol oynadı. Təsadüfi deyil ki, bu döyüşlərdən bir neçə ay sonra 44 günlük Qarabağ savaşı başlayacaq və şanlı Azərbaycan ordusu tərəfindən düşmən döyüş meydanında diz çökdürüləcək, Ermənistan hökuməti kapitulyasiya aktını imzalamağa məcbur ediləcəkdi. Mən düşünürəm ki, Tovuz döyüşləri vətən 44 günlük vətən müharibəmizin başlanğıc yolu kimi hər zaman xatırlanacaq. Qəhrəmanlarımız, bu döyüşlərdə həyatını fəda etmiş qəhrəmanlarımız hər zaman sevgi, sayğı, rəhmətlə anılacaq və o dövrdə və sonra da vətən müharibəsində xalqımızın, dövlətimizin, Ali Başkomandanın ətrafında bir yumruq kimi düşmənə qarşı birləşməsi bu hər zaman gələcək nəsillər tərəfindən də ən yüksək səviyyədə qiymətləndiriləcək. Ortalama olaraq insanımız, vətəndaşımız, xalqımız gördü ki, Azərbaycan heç də tək Ermənistanla deyil, həm də ondan dəfələrlə çox böyük və güclü dövlətlərlə Qarabağ uğrunda mübarizəsini davam etdirir. Bu baxımdan Tovuz hadisələri Azərbaycanın qələbə əldə etməsində, xüsusilə də rəqibin əlində olan silah sistemlərinin imkanları barədə real məlumatları əldə etməsində çox böyük əhəmiyyətə malik oldu. Uzun illərin torpaq həsrəti sona çatacaqdı. İllərdir övlad yolu gözləyən Azərbaycanın qədim yurdlarında vətən övladlarının canı, qanı bahasına üç rəngli bayrağımız dalğalanacaqdı. Bueno.